Allah'ım, senden başka ümit yerimiz yoktur. Sen bizim kalbimizi çirkinliklerden, pis niyetlerden temizle. Nefsimiz kalbimizi kirletmesin Allah'ım. Sen özün kasıp, çöreğe mühtaç olanları aç koyma. Xəstələrə, çarəsizlərə şəfa ver. Bizim səndən başqa sığınacaq kimsəmiz yoxdur. Sənsən yerin göyün sahibi, sən mərhəmətlisən Allahım. Bizim günahlarımızı bağışla. Biz bəndələr çox günah edirik, amma sən yenə bizi bağışlayırsan, yenə sevirsən Allahım. Allah'ım, ananı baladan ayırma. Allah'ım, heç bir ana atanı balasının göz önündə çörəklə imtihan etmə. Allah'ım, dünyamızı xilas et. Ürəyimizdə olan sevgini bitirmə. Qəlbimizdən şeytanı uzaq eylə. Ruhumuzu vəfayla qidalandır. Gözümüzü nemətlərlə sınaq etmə. Allah'ım, zindandakı dustaqları azad eylə. Kimsəsizləri yalqız buraxma, yetimlərə tənhalığı hiss etdirmə. Allahım, qəlbimizdən nifrəti, kini, paxıllıq hissini yox et. Gözümüzü naməhrəmlərdən uzaq eylə. Şükür olsun Allahım, verdiyin nemətlərə, verdiyin hər şeyə görə şükür olsun sənə.